Hər kəsə salam. Kanalıma və yeni bir bloquma xoş gəldiniz. Necəsiz xanımlar? İnşallah ki, yaxşı olarsınız, hər şey qaydasında olar. Mən də şükür yaxşıyam. Bu gün gözəl bir bloqla qarşınızdayam. Demə, qızlar, məmam gədə gədəsi idi. Ona görə yemək hazırladım, daha sonra şirniyyat hazırladım, biraz evdə işlərimi gördüm. Dolma hazırlayıram. Dolmanı hazırlamışkən paylaşmaq istədim çünki bir dənə izləyicim, xanım izləyici yazmırdı ki, dolmanın asan üsulla hazırlanması paylaşarsınız. Yəni bir, bir də qeyd etmişdi ki, siz yeməkləri praktik hazırlayırsınız. Ona görə soruşdum. E, yəni paylaşmağımı istədi. E, gördüyünüz kimi ilk öncə ətimi ət çəkən maşınla keçirdim. Tikə ət, bir də biraz piylər var idi. Onları qəşəng keçirdim ət maşınından daha sonra soğanlarımı doğradım. Bu mənim özümün hazırladığım reseptdir. Yəni normal standart resept. Kəramdə olması reseptidir. Sadəcə göyərti baxımından ə, təbii ki fərqliliklər var bütün evlərdə. Ə, kimlər daha çox bol göyərti vurur, kimisi kişniş vurur, kimisi nə bilim naya vurur. Mən içlik olaraq kişnişdən istifadə edirəm. Ancaq yay aylarında əm təzə sveji reyhandan da istifadə edirəm. İçlik olaraq da belə üzəri içində çox dadlı olur. Ancaq hal-hazırda əlimin altında kişniş var idi deyə və normalda da dolmalara daha çox kişnişdən istifadə etdiyim üçün kişniş aladı etdim qızlar. Ə, bu dəfə normalda soğanları xırda-xırda özüm doğrayıram. Ancaq bu dəfə ət maşınından keçirtmək istədim ki, işim daha asan olsun onsuz da yəni içlik olaraq. Yəni fərqi yoxdur. İstəsəz doğuya da bilərsiz, belə xırda-xırda daha son istəsəz xırda-xırda doğrayıb və yaxud da ət vaşından keçirtmək olar. Əslində ət maşından keçirmək daha rahat olur. Çünki belə ə, suyu falan, tam dadı ətə qarışır, çox qəşəng xırdalanır. Daha sonra çəkdim ə, ətimdən soğanımı, ət maşınına qoydum kənara və istifadə etdim yumru dəyir. qara iyot, bir duz, bir də bibər pastası. Mən bunu hər çəkilişimdə, hər dəfə deyirəm. Ancaq bəz şeyləri hər dəfə hər çəkilişimdə deməyimin səbəbi odur ki, kanalıma yeni gələn xanım izləyicilər olur və onların da öyrənməsi üçün qızlar mən uzun-uzun müddətdir ki, artıq Ə, yəni ailə qurandan bir neçə ay tomat pastası istifadə etdim. Daha sonra keçdim bibər pastasına. Çünki tomat pomidor da da pomidor pastası ə, həqiqətən ə, bilmirəm nədəndir, yeməyə çox turşuluq qatır. Ancaq bibər pastası elə deyil. Bibər pastası o qədər də ümumiyyətlə turşuluq qatmır. Ona görə bibər pastası istifadə etməyi daha çox sevirəm daha sonra ə, bütün demək ad pi ə, yadımdan çıxır belə arada belə yaddaşım gedir yadımdan çıxır demək istədiyim sözləri tutalım kələmi deyəcəm kök deyirəm kök de deyir, demək əvəzinə bibər deyirəm ə, demək soğanını göyərtisi yəni qişnişi tomat pastası duzu istiotu ət göşə hazırladım, bir də soğanım. Artıq gördüyünüz kimi içliyim tam hazırdı. Öncedən içliyimi hazırladım, qoydum kənara ki, mən e, kələmlərimi pörtlədə nə kimi içliyi də özünü tam tutsun. Sonradan səss tapsetməyi e, sevirəm əslində. Çünki rahat-rahat oturursan, danışırsan, amma bəzən bu əsnəmələr, bəzən necə deyim, sözləri yadımdan çıxartmaq O mənim xoşuma gəlmir. Ona görə də sonradan səssiz səsləmək o qədər də rahat deyil və video başlayandan sona qədər e, etdiyin şeyləri danışanda üş tənqi nəfəsdə yaranır. Dayanmadan danışırsan deyə adam yorulur. Baxın qızlar, mən bu e, kələmin yarpaqlarını tək-tək çıxardıb bucür e, pörtlədirəm. Mən abucür çox rahat olur. Daha sonra normal bildiyimiz standart kələm dolmasını bükürəm. Bayaq e, demək bikä-bikä danışım. Elə videoya baxıram. Demə, mətbəximin oboyunu görürəm. Mən evimdəki oboyları bəyənmirəm, qızlar. Şükür Allah'ım bu günnə. Təbii ki, əsas odur ki, evim var, oboyu var, amma oboylar mənsiz seçilmişdi və mənim o qədər də zövqümə uyğun oboylar deyildi. Həl hələ hələ mətbəx və İspaniyada olan oboyları вообще hər görəndə əsəb keçirirəm. Ə, aboyu qəşəng olan evlərə gedəndə belə necidim çox xoşum gəlir, qıbda eləyirəm. İnşallah Allah nəsib edərsəm biz deyən yox. Biz istəyən olsun, Allah da nəsib etsin. Ə, torpaq alsaq, başqa yerdə ev tiksək, əgər qismətimizdə varsa təbii ki, o zaman ə, inşallah aboylarım istədiyim kimi olar. Mətbəx və spaniya oboyunu vəpsə bəyənmirəm, heç sevmirəm. Nə bilim, yəni düşünürəm ki, bu kofe, çaşqa, nə bilim, bu oboylar daha bir keçmişdə qalmış oboylardır. Söz yox, indi məcbur vurulub, dayıb, alınandan sonra vuruldu. Amma yəni öz şəxsi fikrim mən sevmədim. Heç oboylarımı indi hər dəfə də görəndə indi deyəcəksiniz, niyə birdən birə oboya getdi? aboydan danışdın. Çox elə fikrim aboyda qaldı. Yenə yenidən bir qıcıqlanma gəldi mənə. Nə isə inşallah Allah bizə başqa bir ev qismət eləsə, o zaman aboylarımı istədiyim kimi seçib alaram. Əsas Rəbbim bizə can sağlığı versin. Doğumlarım artıq bişdir. Belə servis etdim, amma etdiyim servis nəgəndəsə heç xoşuma gəlmədi. Sıradan servis etdiyim üçün heç xoşuma gəlmədi. Nə isə bu günlükdə bu dəfəlik də belə olsun. Allah təki bizə can sağlığı versin. Əsas can sağlığıdır. İnsanın canı sağ olandan sonra ə, hər bir şeydə edə bilər. Uzun ömür, can sağlığı. Bu dünya əbədi deyil, amma şirin bir dünyadır. İnsan istir ki yaşasın. Bölmək istəmir insan, insan istəyir yaşasın. Ona görə də ə, hansı yaşa qədər yaşayacağıqsa, Allah bizə ilköncə sağlam bir ömür versin ki arzularımızı həyata keçirək. Onsuz da insan bu dünyaya arzularını həyata keçirmək üçün gəlibdə o deyirik bu da olsun, o da olsun. Nə isə Rəbbim hər birimizi arzularımıza çatdırsın inşallah. Daha sonra qızlar Mütəki hazırlamaq istəyirdim, peçenye hazırlamaq istəyirdim və pudra şəkərim bitmişdi. Elə dedim, pudra şəkərimi hazırlayım. Hazırlanmışkən sizlərlə də bölüşmək istədim. Baxın, belə Kofemolkada hazırlayıram. Mənim Kofemolkam Evrolux'undur, çox razıyam və üzərinin kokteyl hazırlanması üçün şüşəsi də var. Ondan çox istifadə etmirəm, amma belə Kofemolkasından daha çox istifadə edirəm. Mikserimdə Evroluxa aidddir və çox çox da razıyam. Belə qızlar, demək ilk öncə öncədən hazırladığım pudra şəkərim var idi. Onu elə bu dəfə tatlıma hazırlayanda istifadə etdim. Yenilərini qabıma tökdüm. Pudra şəkərini kofemolkada adi bildiyimiz şəkəri, yəni peçoğu tökürük ə coffee moka-nın içərisinə və 1-2 saniyə içində üdülür. Hazır, tər təmiz, heç bir qatqı olmadan pudra şəkəri əldə edirib, bilirsiz, mağaz인lərdə, marketlərdə baha satılır. Ne, necə baha satılır? Yəni heç neçə qramdır 2 manat, nə bilim 3 manat. Ona görə də evdə belə bolbol -bol hazırlamağa həqiqətən də dəyər. Daha sonra keçdim ıı, xəmirimi yoğurmağa. Xəmirimi yoğurmaq üçün un Ə, şəkər pudrası içlik olaraq. Daha sonra ə, bir paçka qabartma tozu, bir paçka vanil, ə, qabartma tozu reseptdə yoxdur, ancaq mən əlavə edirəm. Əlavə etməsəz belə yenə də qabarır. Yəni evdə qabartma tozu yoxdursa əlavə etmiyə bilərsiz. Daha sonra gördüyünüz kərə yağını götürürəm, qəşəng Una bulayıb tiqkadan keçirib e, gördüyünüz qarışımı umaç qalna salıram. Simetan olaraq da mən demək qızlar bu tatlıma hazırlamaq istəyən vaxtı bir dəfə. Yoldaşıma simetan demişdim, amma ondan öncə e, həmişə ramaşqadan istifadə edirdim. Yoldaşım getdi Atenanın simetanını aldı. Nə bilmə, heç xoşuma gəlmədi. Bir kanalda görmüşdüm. Yəni bir neçə kanalda da Atenanın məhsullarını reklam etdiklərini. İndi yəqin həmin xanımlar razı olublar. Amma nə bilim, mənim qarşıma simi çıxan simetan heç də xoşuma gəlmədi. Ona görə ramışqanı daha çox bəyənirəm və e, həmişə də ramışqa aldırıram yoldaşıma. Sadəcə keçən dəfə bilməmi nə olmuşdusa atina almışdı. Demə qızlar, mənim simetanam az oldu və gətirdim bir az içərisinə qatıq əlavə etdim. E, əgər evdə simetan yoxdursa, sadəcə qatıqdan da istifadə edə bilərsiz. Qatıq istifadə etdiyiniz zaman xəmirə bir dənə də yumurta əlavə edin, bir və ya da 2 dənə. Yumurta yoxdursa, əlavə etməyə də bilərsiniz. Simetan başı yoxdursa, sadəcə qatıqla da hazırlaya bilərsiniz. Çox gözəl, dadlı, ləzzətli bir xəmir olur. Pudra şəkəri bu xəmirə xüsusi dad verir. Mən əvvəl xəmiri bu xəmiri hazırladığım zaman pudra şəkərindən istifadə etmirdim, amma sonradan istifadə etdim, gördüm ki, həqiqətən o qədər gözəl olur. Əgər evdə pudra şəkəriniz yoxdursa, adi şəkərdən də istifadə etmək Bilmirəm nə dərəcədə olar çünki xəmir yoğrulan zaman o şəkər pütür-pütür olur axı. Yəni bu cür pürüzsüz xəmir olar olmaz bilmirəm. Ona görə mən pudra şəkərindən istifadə edirəm. Amma təbii ki evdə ıı, pudra şəkəri yoxdursa, yəni vurmuya da bilərsiz. Çox dadlı olmasının səbəbi mə e, tərkibində olan e, pudra şəkəridir. Daha sonra xəmirimi kündələ e, yoğurduqdan sonra bir yarım saat e, paketin içərisində soyuducunun alt gözündə saxladım ki, xəmir özünü tutsun. Kündələrə ayırdım, daha sonra yaydım. E, i̇lk kündədən başlayaraq yaydım. m atma çay istifadə edirəm. Finalın bu çiyəläkli çayını bəyənirəm. Düz dəhə təssiz içmirəm, arada içirəm. Bir də şeyli kəsmədən paylaşmaq istədim sizlərlə. Çünki şəhərdən kənarda, yəni ölkəmizdən kənarda olan yerlilərimiz var, həmyəliləriniz. Dediyim şəhərimizi görsünlər. Bakı həqiqətən gözəl bir şəhərdir. Hər tərəfi işıqlı, gözəl, sakit. Ümumiyyətlə ölkə olaraq sakit bir ölkədə yaşayırıq, həqiqətən. Təbii fəlakətləri yoxdur böyük həlakətlər yoxdur. İndi təbii ki, insan öz həyatından, bizim sakit həyatımız var deyə bizə gəlir. Bəlkə də indi kiminsə pis həyatı var. Bilmirəm. Yalandan olan həyatı. Ancaq ki, yəni digər ölkələrə baxanda mən adətən türk xəbərlərinə baxmıram. Nə baxsa qarşıma çıxıb baxanda rəsmi terrorist, rəsmi savaş, döyüş. Yəni ə, yəni onlar həqiqətən sanki bir cinayət paylaşırlar hər xəbərlərində. Ona görə də əgər doğru-düzüst bir insansansan, Azərbaycan kimi ölkədə ə, sakit bir şəkildə yaşaya bilərsən. Ə, dönüşdə qızlar 8 Mart'a döndük. Dədim kimi bu videonu ə, mən çəkmişəm 8 Martdan öncə. Ona görə burda maman üçün aldığım tort qabığına baxmaq istədim. Görün burada varmı? Burada da var idi, amma rahatdan aldıq biz. Rahatda da var idi, arazda da var idi. gəlmişkən biraz bolmartı sizlər üçün çəkmək istədim. Ancaq gizdin çəkmişəm. Şükür Allah'a kameramı düşütmüşəm. Aşağıdan tutmuşdum. Çünki çəklişə icazə vermirlər. Bolmartda super qablar var, qızlar. Çox gözəl qablar var, amma çox da bahadır. Çünki hər şey dənə ilə satılır. Bax gördüyünüz bütün tarəlkalar, gördüyünüz hər bir şey dənə ilə satılır da. Yəni ki Ə, çox bahadır. 100 manatla girib bax bu gördüyünüz ağ qabların, nə bilim 5-6-sını ala bilərsən və yaxud da ala bilmərsən. Ə, ə, əgər hələ bir dəstələşdirmək istəyirsənsə, tutalım bir dənə tarilka, orta boy tarilka 5 manat, 6 manat. Niyə bu qədər bahaya qoyublar, bilmirəm. Ə, xanımlar, ə, qabqacağı sevdiği üçün ə, telefonu biraz aşağıdan tutdum. Şükürə Allah, amma hə, normal tutmuşam. Hər tərəfi çəkib, amma ə, tez bir şəkildə çəkməli idi. Qaba baxıb çıxmalı idik, çünki oşə gecə idi, evə getməli idi. Burda olan ə, demək, qabları çox bəyənirəm. Rahat da normaldı, amma mən Bolmartı daha çox sevirəm. Amma Bolmart həqiqətən də çox bahalı marketdir. İstər ərzaqları ilə, istərsə də ə, demək ə, belə kapqacağının, kapqacaqdan əlavə ikinci mərtəbədə, yəni ev üçün olmayan bir şey yoxdur. Hər bir şey var. Çox da keyfətli şeylər var. İndi baxanda adi kənardan belə hiss olunur. Və mən burdakı məhsulları da bəyənirəm, qızlar. Çünki hər şey, yəni 99% demək olar ki, hər bir şey çox təzə, sveje olur. Bela. Artıq mən ıı, vlogumun sonlarına gəlib çatıram. İnşallah həvəslə izlədiyiniz gözəl vloglardan biri olar. Bu ıı, kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. Yaxşı ki varsınız, sizləri çox sevirəm. İnşallah növbəti vloglarımda görüşənə qədər. Özünüzə yaxşı baxın. Hələlik.